Salam əziz izləyicilər. Biz yenə də informatika dərslərimizə davam edirik. Bu gün biz sizlə mövzumuzun ardın öyrənəcəyik. Biz sizlə informasiyanın əsas anlayışlarını öyrəndik. İnformasiyanın həcm vahidlərin və həcm vahidləri arasında keçidləri öyrəndik. Bu gün isə biz sizlə informasiyaların kodlaşdırılmasını öyrənirik. Əvvəlcə başlayırıq biz sizlə mətn tipli informasiyanın kodlaşdırılmasını öyrənməyə. Mətn tipli informasiyalar müəyyən kod cədvəllərinə əsasən kodlaşdırılır. Biz bu kod cədvəllərini gəlin sizlə adlandıraq əlifba. Yəni mətn tipli informasiyalar müəyyən əlifbalara nəzərən kodlaşdırılmasıdır. Və bizdə belə bir qaydamız var. Qaydamızı buradan qeyd eləmişik. Əgər əlifbada 2 üstü n sayda simvol varsa, bir simvol n bitlə kodlaşdırılır. Bu nə deməkdir? Məsələn, fərz eləyək ki, bizim informasiyamız 32 simvollu əlifbada kodlaşdırılır. 32 simvollu əlifbada. Onda bizim buradan çıxaracağımız nəticə nədir? Biz gəlib 32-ni 2 qüvvəti ilə ifadə edirik. 32 2 üstü 5 deməkdir. Deməli, bu 32 simvollu əlifbada biz simvolu kodlaşdırarkən bizim bir simvolumuzun informasiya tutumu 5 bitə bərabər olasıdır. Və yaxud fərz eləyək, 256 simvollu əlifbada kodlaşdırılır bizim mətnimiz. Fərz eləyək ki, burada 256 simvollu əlifba nə deməkdir? Biz 256-nı yenə 2 qüvvəti ilə ifadə eləsək, bu 2 üstü 8 deməkdir. Və bizim buradan çıxaracağımız nəticə 1 simvol 8 bitlə kodlaşdırılmasıdır. Bundan bağlı bəzi sadə nümunələrə nəzər yetirək. Məsələn, biz hər hansısa bir simvolları kodlaşdıraq. Məsələn, fərz eləyək ki, bizə belə bir məsələ verilib. Misal üçün verilib 128 simvollu əlifbada. Məsələn, fərz eləyək ki, informatika sözü kodlaşdırılır. Yazdıq informatika sözü və bizdən bu informatika sözünün ölçüsünü istəyir ki, bu informatika sözü 128 simvollu əlifbada kodlaşdırıldıqda yaddaşda nə qədər yer tutasıdır? Biz əvvəlcə gəldik. 128 simvol, biz bunu ifadə edirik 2 qüvvəti ilə, 128 2 üstü 7 deməkdir. Buradan çıxardığımız nəticə nədir? Buradan çıxardığımız nəticə, deməli, bizim bir simvolumuz 7 bitlə kodlaşdırılmasıdır. İnformatika sözündə gəlib hərfləri saysaq, görərik ki, informatika sözümüzdə 11 simvolumuz var. Və biz informatika sözünün 128 simvollu əlifbada kodlaşdırdıqda bu bizdə 77 bitlik bir həcmə bərabər olasıdır. Yəni biz simvolların sayını bir simvolun həcminə vurmalıyıq. İndi gəldik. Başqa bir nümunəyə nəzər yetirək. Məsələn, fərz eləyək ki, bu dəfə bizə bir cümlə formatı verilibdir. Misal üçün, mən bura bir cümlə şəklində qeyd eləyirəm. Məsələn, fərz eləyək ki, bizə verilmiş cümlə. Mən kursa gedirəm cümləsi. Məsələn, mən kursa gedirəm cümləsi fərz eləyək ki, 32 simvollu əlifbada kodlaşdırılıb. 32 simvollu əlifbada. Və bizdən mən kursa gedirəm cümləsinin informasiya tutumunu istəyir. Yadınızda saxlayın. Söz veriləndə biz sözdəki simvolların sayını tapıb bir simvolun həcminə vururduq. Əgər bizə cümlə forması verilmişdirsə, cümlə formasında söz arası boşluqları da simvol kimi hesablamalıyıq və durğu işarələrində bir simvol kimi hesablamalıyıq. İndi misal üçün, biz əvvəlcə gəldik, baxdıq. 32 simvollu əlifba. Qayda bizə nə deyirdi? 2 üstü n sayda simvol varsa, bir simvol n bitdi. 32-ni 2 qüvvəti ilə ifadə elədik. 32 2 üstü 5 deməkdir. Deməli, bizdə 1 simvol 5 bitlə kodlaşdırılmasıdır. Gəlib,
Mən kursa gedirəm cümləsində simvolları saysaq, bir daha vurğuluyuram, simvolları sayarkən söz araşısı, boşluqları və durğu işarələrində nəzər almaq lazımdır. Saysanız 18 simvol olduğunu görə bilərsiniz. 18 simvol və bir simvol 5 bitlə kodlaşdırıldığına görə 18-i vururuq 5-ə. 18-i 5-ə vuranda 90 bit, yəni bizim verilmiş cümləmizin informasiya tutumu 90 bit olacaq. İndi biz sizlə davam edirik növbəti tipdə olan məsələlərimizə baxmağa və ardınca isə kodlaşdırma standartlarına baxmağa. Yenə bu qaydamıza əsaslanaraq əvvəlcə qeyd elədiyimiz məsələlərin tərs olan məsələlərinə baxaq. Yəni, məsələn, fərz eləyək ki, bizə məsələni belə verir. Məsələnin şərtində bizə deyir ki, 50 simvolun, 50 simvolun informasiya tutumu, informasiya tutumu. Məsələn, fərz eləyək ki, 350 bitdi, 350 bitdi və bizdən soruşur ki, bu 50 simvolun kodlaşdırıldığı əlifbada neçə simvol var? Yəni, kodlaşdırıldığı əlifbadakı simvolların sayını istəyir bizdən. Biz əvvəlcə gəlib nə etməliyik? 50 simvolumuzun həcmi 350 bitdirsə, onda biz əvvəlcə bir simvolun həcmini hesablamalıyıq. Gəlib nə edərik? 350-ni bölərik 50-yə. 350-ni 50-yə böldükdə gəlib alarıq 7 bit. Bu 7 bit bizdə nədir? Bu 7 bit bizdə bir simvolun həcmidir. İndi gəlin, nəzəri yetirək. Biz bayaq qayda demişdik. Əgər əlifbada 2 üstü n sayda simvol varsa, bir simvol n bitlə kodlaşdırılır. Bunun tərsi olan qayda da doğrudur. Yəni, məsələn, biz buna belə də yanaşa bilərik. Əgər bir simvol n bitlə kodlaşdırılırsa, onda bu əlifbada 2 üstü n sayda simvol var. İndi gəlin baxaq. Bizim bir simvolumuzun həcmi 7-dirsə, indi gəlib biz belə deyəsik. Bir simvol 7 bitdirsə, 7 bitdirsə, onda bu əlifbada 2 üstü 7, yəni 128 simvol var. Məsələn, bu tipli məsələmizin də cavabı olasıdır bizdə 128. Digər bir məsələ nümunəsinə fikir verək. Məsələn, fərz eləyək ki, bizə belə bir məsələ verib. Məsələdə deyir ki, 20 müxtəlif simvolu, belə vurğulayaq. 20 müxtəlif simvolu ən minimal əlifbada kodlaşdırdıqda, ən minimal əlifbada kodlaşdırdıqda, yaddaşda nə qədər yer tutar? Nə qədər yer tutar? İndi gəlin baxaq. 20 müxtəlif simvol deyil. O dəqiqə biz nəyə nəzər yetirməliyik? 20 bizdə 2 qüvvəti deyil. Biz simvolun həcmini tapmaq üçün biz hansı qaydadan istifadə edirdik? Bizim əlifbamızda 2 üstü n sayda simvol olmalıydı ki, biz buradan yola çıxaraq deyə bilək ki, bizim bir simvolumuz n bitdi. İndi bizdə 22 qüvvəti deyil. Bəs belə olan halda mən nə etməliyəm? 20-dən böyük olan növbəti 2 qüvvəti hansıdırsa, mən həmin 20 simvolu həmin əlifbada kodlaşdırmalıyam. Yəni, 20-dən böyük olan 2 qüvvəti 32-dir. Deməli, bu 32 simvollu əlifba ilə kodlaşdırılmalıdır. Deməli, 32 simvollu əlifba ilə kodlaşdırıldığı üçün biz gəlib buradan nə deyəsiyik? 32 nə demək idi? 32 2 üstü 5 demək idi. Buradan gəlib deyirik, bir simvolumuz 5 bitdi və biz 20 müxtəlif simvolu kodlaşdırmalıyıq. Ona görə də 20-ni gəlib vururuq 5-ə və bu 20 müxtəlif simvolun informasiya tutumu 100 bitə bərabər olur. Davam edirik yenə. Növbəti tip məsələlərimizə baxırıq. Biz mətn tipli informasiyanın kodlaşdırılmasına nəzər yetirdik və bunun hansı məntiqlə olduğunu öyrəndik. İndi
Mətn tipli informasiyaları kodlaşdırmaq üçün bizim müəyyən standartlarımız var. Gəlin indi həmin standartlara nəzər yetirək və həmin standartlarda kodlaşdırılmanın necə aparıldığına baxaq. Biz nəzər yetirəcəyimiz standartlar ASCII və Unicode standartlarıdır. İlk yaranmış standartlardandır. ASCII standartı, Amerikan standartıdır. Və ilk yaranan standart olduğu üçün bəzi əlifbaların, simvolların özündə cəmləşdirə bilməyibdir. Yəni, ASCII standartında simvol sayı azdır. Unicode standartı isə universal kod, sonradan yaranmış standartlardır və müxtəlif dillərin əlifbalarındakı simvolları özündə birləşdirir. Yəni, Unicode standartında ASCII standartına nisbətən daha çox simvol kodlaşdırmaq olur. Gəlin indi nəzər yetirək. ASCII standartında kodlaşdıra biləcəyimiz simvolların sayı 256 simvoldur və biz yenə də qaydamıza əsaslanaraq deyirik ki, ASCII standartında 256 simvol var. Bu 2 üstü 8 deməkdir. 2 üstü N sayda simvol olanda simvolumuz N bitlə kodlaşdırılırdı. Ona görə ASCII standartında biz bir simvolu 8 bitlə, 8 bitdən də bayta bilirik ki, əlaqə var. 8 bitimiz 1 baytdır. Biz simvolu baytlarla kodlaşdırırıq ASCII standartında. Unicode standartında qeyd elədiyimiz kimi simvol ASCII-yə nisbətən daha çoxdur. Unicode standartında 65536 simvolumuz var. Bu 65536 2 üstü 16 deməkdir və yenə də qaydamıza əsaslansaq bizim bir simvolumuz 16 bit və yaxud 2 bayta bərabərdir. İndi gəlin bununla bağlı sadə nümunələrə və bəzi məsələlərə baxaq. Məsələn, fərz eləyək, bizə verilib, misal üçün hər hansı bir söz, yenə misal üçün götürsək, informatika sözü. Qeyd elədik, informatika sözü. Məsələn, bu informatika sözünü biz ASCII və Unicode standartlarında nə qədər informasiya tutumuna malik olduğunu hesablayaq. Məsələn, gəldik baxdıq ASCII standartında və gəldik baxdıq Unicode standartında. İnformatika sözündə 11 simvolumuz var. İndi məsələn, mən bunun həcmin bitlə hesablayıramsa, 11-i gəlib 8-ə vurmalıyam. Deməliyəm ki, bu ASCII standartında 88 bit yer tutur. Və yaxud mən bunun həcmin baytla hesablamaq istəyirəmsə, ASCII standartında 1 simvol 1 bayt yer tuturdu. 11-i gəlib 1-ə vursaq, bu da 11 bayt yer tutasıdır. Və yaxud biz buna Unicode standartında nəzər yetirsək, Unicode standartında simvolumuz 16 bitlə kodlaşdırılırdı. 11 simvolumuz var idi. Gəlib 16-ya vursaq, burada alardıq 176 bit. Və yaxud mən həcmi baytla hesablamaq istəyirəmsə, baytla hesabladığım halda mən gəlib 11-i vurardım 2 bayta və gəlib burada da alardım 22 bayt. Deməli, mənim informatika sözümün ASCII və Unicode standartlarında həcmini hesablamış oldum. Biz indi ASCII və Unicode standartlarında informasiyanın həcminin hesablanması ilə bağlı bəzi məsələ nümunələrinə diqqət yetirək. Adətən bizə bu tipli məsələlər veriləndə 3 parametrlə verilir. Bunlar hansı parametrlərdir? Səhifə, sətir və simvol parametrləridir və biz həcmi hesablayarkən ASCII və yaxud Unicode standartında səhifəni sətrə, sətri simvola vurmalıyıq və burada yazmışıq vurulsun kod. Bu kod nədir? Bu sizin bir simvolunuzun həcmidir. Bilirsiniz ki, ASCII standartında simvolun həcmi 1 bayt və yaxud 8 bit. Unicode standartında isə bir simvolun həcmi 2 bayt və yaxud 16 bitdir. Yəni, məsələnin şərtindən asılı olaraq, sizdə məsələni bitlə istəyirsə, misal üçün ASCII standartında, siz kodun yerinə 8 yazasınız. Məsələnin həcmin bitlə istəyirsə, Unicode standartında, siz kodun yerinə 16 yazasınız. Və yaxud ASCII standartında istədiyi üçün həcmi baytla, siz burada kodun yerinə 1,
Unicode standartında byte-nan istəsə, kodun yerinə 2 qeyd eləyəsiniz. Bundan bağlı bəzi məsələ nümunələrinə baxaq. Məsələn, fərz eləyək ki, bizə belə bir məsələ verilib. Misal üçün, bizə verilib ki, bizim əlimizdə 256 səhifədən ibarət olan bir mətn var. Səhifə sayımız 256-dır. Daha sonra ortalama olaraq kitabın hər bir səhifəsində 32 sətir var. Sətirlərin sayını qeyd edirəm 32 və ortalama olaraq hər bir sətirdə 32 simvol var. Ortalama olaraq hər bir sətirdə 32 simvol var. Və bizdən bu mətnin, misal üçün, ASCII standartında və yaxud Unicode standartında həcmini istəyir. Məsələn, bizdən həcmi istəyir kilobaytla. Gəlin, indi hesablayaq. Məsələn, birinci, mən gəlib həcmi ASCII standartında hesablayıram. Bunun qarşısından A yazdım, yəni bilək ki, ASCII standartında hesablamalıyıq. Və məndən vurğuladım ki, mətnimizin həcmin kilobaytla ifadə eləyək. Biz əvvəlcə gəlib nə etməliyik? Gəldik, düsturumuza əsaslanırıq. Səhifə 256 vurulsun, sətir 32 və simvol sayımız 32. Bizdə ASCII standartında soruşur. ASCII standartında simvolumuz 1 baytla kodlaşdırılırdı. Ona görə gəldik, bunu vurduq 1-ə. Gəlib bunu hesablasaq. 256, 2 üstü 8, 32, 2 üstü 5, digər 32 də 2 üstü 5-ə bərabər olduğu üçün əsaslar bərabərdir. Vurma əməlində qüvvət üstləri toplanılır. Biz gəlib burada alırıq 2 üstü 18 byte. Bu oldu ASCII standartında bizim verilmiş parametrlərdə olan mətnimizin həcmi. Bizdən məsələnin həllində həcmi kilobaytla istədiyi üçün biz bilirdik ki, baytdan kilobayta keçərkən verilmiş deməli, ədədi baytla kilobaytın arasında olan qüvvətimiz 2 üstü 10 idi deyə 2 üstü 10-a bölməliyik. Çünki kiçik kəmiyyətdən böyük kəmiyyətə keçid edirdik. Əvvəlki dəstərimizdən izləsəz bunu görə bilərsiniz. Əsaslar bərabər olduğu üçün bölmə əməlində qüvvət üstləri çıxılır. Biz buradan gəlib 18-dən 10-un çıxsaq, burada qalar 2 üstü 8 kilobayt. Bu isə 256 kilobayt deməkdir. Deməli, mənim verilmiş parametrlərdə olan məsələmin həcmi, mətnimin həcmi daha doğrusu, üzr istəyirəm, 256 kilobayta bərabər olar. Əgər bizdə eyni həcmi Unicode-da istəmiş olsaydı, biz burada kod yerinə 1 yox, 2 yazardıq və həcmimiz 256 kilobaytdan 2 dəfə böyük olardı. Yəni, eyni məsələni biz Unicode standartında hesablamış olsaydıq, həcmimiz 256 yox, 512 kilobayta bərabər olardı. Çünki burada Unicode standartında bizim bir simvolumuz 1 bayt yox, 2 baytla kodlaşdırılırdı. Əziz izləyicilər, bugünkü mövzumuz bu qədər. Videolarımızı izləməyi unutmayın. Növbəti dərsimizdə biz sizlə informatikada maraqlı olan bölmələrdən biri alqoritmlər bölməsinə nəzər yetirəsik. Kanalımıza abunə olmağı və video dərslərimizdən yararlanmağı unutmayın.